mübarəkdir. Toy karvanları keçsin. Onlara can sağlığı, təşəkkür edirik. Var olsunlar. Allah ruzu bərəkətlərini bol eləsin. Hər zaman bu kənd onların yaddaşlarında yaxşı kimi qalsın. Qrup yaratsınlar. Gələcək nəsillərə örnək olsun. Gələcək nəsillərimiz də baxsın, bunların davamçıları olsun. Sağ olsunlar. Allah can sağlığı versin. Sağ olun. Xeyirli olsun. Nə çiz qarışmır. Bu sağ. Açıl. Mübarəkdir. Allah xeyir versin. Sağ olun. Xeyirli olsun. Allah gəlin keçəcəm. Onların axarıncı işləri olsun. Xeyirli olsun. Tamam. Mübarək. Allah xeyir versin. Biz zahmet kaçırdık, hırtamız ön salmak üzere. Hemşe çok hayır kokun bakın. Sağ olun. Çok hayırlı işti. Allah mübarek eylesin. Her bir burada geçenler için, bu mahalleler için, hem için bunlar için, bizim hamımız için. Büyük bir təşəbbüsdür. Hər birinin zəhməti varsa burada, istər vəsaitdən, istər maddiyyatdan, istər fiziki burada işləyibsə, Allah onlara can sağlığı versin. Biz arzu edərdik ki, belə işlər daha da çox olsun. Baxmayaraq ki, bu həcmi balaca da olsa, mahiyyəti üçün çox böyükdür. Əslində bu, hesab elə ki, kəndin iki hissəsini birləşdirən bir dənə körpüdür. Bu, deməkdir, insanların qəlblərini, ürəklərini birləşdirən bir körpüdür. İnşallah əminik ki, gələcəkdə yenə də belə-belə böyük işlər kəndimizdə davam edəcək. Allah sizin namıza can sağlı versin. Çox mübarək olsun inşallah. Mübarək olsun. Xeyirli olsun, çox mübarək. Zəhmət çəkənlərə can sağlığı, kim bir xərcli min versin Allah təala. Xeyirli olsun. Gəlin gətirir, gəlin keçirdi. Allah xeyir versin, Allah mübarək eləsin. Çox sağ olun. Kim zəhmət çəkibsə, çox sağ olsunlar. Çox sağ olsunlar ki, bizim bu xeyirçi adamlar, bizim kəndimizin aqsaqqalı olsun, onun orada bir şey olsun, böyük bir zəhmət çəkiblər ki, o körpüyü, mənə körpüyü qoyublar. Çox sağ olun. Xeyirli, xoş günlər inşallah. Xalqımızın da özünə məxsus xüsusiyyətlərindən biridir. Biridir bu növbə savab əməllərdir. Yəni bu yol çəkməkdir, körpü tikməkdir. Savab əməllərdən biri sayılır. Bugün də 10 metr uzunluğunda olan bu körpü Osakücə kəndi ilə Tatava kəndini birləşdirən bir körpüdür. Bunun böyük əhəmiyyəti var. Bu körpü əvvəl də var idi, yəni bu vəziyyətdə deyildi. Bunu bu vəziyyətə gətirənlərin hamısına təşəkkür edirəm. Əməyə keçən hər kəsə öz minnətdarlığımı bildirirəm. Siz də sağ olun, iştirak edirsiniz. Yəni bu cür işləri həmişə bir davam etdirməliyik. El gücü, sel gücü. Hamımız, yəni indi Respublikamızda da sosial layihələr həyata keçirilir. Abadlıq, quruculuq işləri gedir. Yəni biz nə qədər bu cür işlərə əhəmiyyət versək, o qədər də xalqımız da, millətimiz də öz kəndimiz də firavan yaşayacaq. Yəni gələcək nəsillərimiz də bizim bu savab əməllərdən ibrət götürəcək. Bir daha sizə təşəkkürümü bildirirəm. Sağ olun. Allah mübarək olsun. Allah xeyir versin. İnşallah gəlin aparıb gətirsin. Amin. Mübarək. Xeyirli olsun. Gələcək nəsil bundan da gözəl işlər görsün.